Bak, üzümü tutup bu zibili atan şəxs var. O şəxsə demək istəyirəm, tam səmimi deyirəm, ifadəmi özü istəyirəm. Sizə ayıb olsun, sizə ar olsun. Bəs üründə də bu evizin bu zibilin gətirib bura. Bura atırsınız ha. Heç xəcalət çəkmirsiniz, utanmırsınız, əriyib yerə girmirsiniz. Hətta bəs üründə sizin bu zibillərinizi mən hər axşam evə gedəndə qaranlıqda görükmür. Bax burada, mənim evim buradadır. Bu zibili bu küçədə gətirib tökənlə tökür də. Bunu qıraq adam bura ata bilməz ki, gətirib qoysun zibili bura. Düz. Mənim maşınım bu da mənim iş yerim. Ev tutanıb qızarmırsınız, xəcalət çəkmirsiniz. Hə? Bax bu zibili bura qoyunca, bax indi yer göstərəcəm, zibili ora qoyulur. Bax bu gördüyünüz zibili bura qoyursunuz, ay xəcalətdə. Baxın, ərinirsiniz. Bax, gördüyünüz kimi o qarşıda da, yaxına gətirirəm, qaranlıqda görükmür. Bax gördüyünüz həmin o ərazidə zibil qutusu var da. Qoy biraz indi yaxına sizə gecəm. Baxın da, Cəllabar Radyon bələdiyyəsi. Gətirir bura zibil qutusu qoyub. Ay, sizin axşama qədər zibilizi mən atacam. Bu zibil qutusunu gördüyünüz ərazi var. Buradan, bax o məsafə. 100 metrə məsafə yoxdur. Hədə bəh süründə, özü hörmət qoyun da. Hər axşam mən evə gedəndə sizin zibilizi mən atmalıyam. 100 metrə qarşı tərəfə keçirsiniz. 100 metrə qarşı tərəfə keçəndən sonra zibilizi atın da. Gətirirsiniz sulbanın dibinə qoyursunuz. Sol tərəfdən mağazanın dibinə zibili qoyub gedirsiniz. İndi mən bunu belə çəkdim. Ki, sizə xəbərdarlıq eləmək üçün. Bu gördüyünüz ağac var, elə bilirsiniz burada kamera yoxdur, orada da kamera da var. Sadə yaşıllıq tutub görükmür. İndi mən o kameradan sizin, belə deyək də, görüntünüzü çıxarsam, paylaşıb, o yaşıllıq da kamera da var. Orada kamera da var. Həmin ərazində, o saxladığım ərazində götürür. Hədə bəhs süründə də. Çəkib sizi sosial şəbəkəyə atım, yazım ki, filan kəsər bura zibil atır. Hədə bəhs süründə ayıb da əcəbdir. Siz bura gətirib bu zibili qoyursunuz, mən yetimdə axşamla götürürəm, bayaq göstərdiyim yerə atıb gəlirəm. Ayıbdır, burada qonşudur, buradır. Axşamda sahibiz itlər gəlir buranı eşib, dağıdır, piçinə qoyur, təzəm onu təmizləməli oluruq. Özü hörmət eləyir də. Bu ifadələmə görə hər birdən çox uzun istəyirəm, amma da belə eləməyin, adamı bezdirməyin də. Axçına qədər, ben məcburiyyətdən qaldım, bu çəkişi çəkdim. Yaxşırın da, bəsdirin də, sonra bu əraziyə. Bu əraziyə atırsınız, o ağacların dibinə zibilləri atırsınız. Allahın daşı düşsün sizin başda. 10 metrədə qabağı keçin, 7 metrə 40 sant yoldur. 1 metrdə aynı, 8 metr, obşi 10 metrə qabağa keçirsiniz, zibili atırsınız. Hədə bəsdirin də. Özü hörmət eləyin də, buna baxın. Gətirib tökürsünüz bura, sahibsiz heyvanlar da buranı püskünə qoyur da. Bələdiyyədə danışdım, yazdıq, pozduq, xahiş elədik, sağ olsunlar. Gətirdilər bura zibil qutularını qoydular. Onunla deyirdi zibil qutusu yoxdur, zibili haratam. İndiki zibil qutusu var, nə deyim sizin kimlərə, nə deyim ürəyim sakitləşsin. Amma ən aşağısından müsəlmanıq. Özü hörmət eləyirəm, bax onu sizdən xahiş eləyirəm.